Salam, kanalın üçün efirində xəbərləri baxırsınız. Gəncə şəhər icra hakimiyyətinin başçısı Elmar Vəliyevə qarşı sui-qəsd törətməkdə ittiham olunan Yunis Səfərovun həbs müddəti Nəsimi rayon məhkəməsinin qərarı ilə daha 3 ay uzadılıb. Nəsimi rayon məhkəməsində Gəncə şəhər icra hakimiyyətinin sabiq başçısı Elmar Vəliyev və Gəncə şəhər baş polis idarəsinin əməkdaşı polis serjantı Qasım Aşbazovu öldürməyə cəhddə təqsirləndirilən Yunis Səfərovun barəsində seçilmiş həbs qətimkan tədbirinin uzadılması ilə bağlı istintaq orqanının təqdimatına baxılıb. Hakim Şəlali Həsənovanın sədrliyi ilə keçirilən prosesdə qərar elan olunub. Qərara əsasən Yunis Səfərovun həbs müddəti avqustun 3-ünədək uzadılıb. Gürcüstanın prezidenti xanım Salome Zurabişvili fevralın 27-sində Azərbaycan Respublikasına rəsmi səfərə gəlib. Heydər Əliyev Beynəlxalq Aeroportunda ali qonağın şərəfinə fəxri qaravul dəstəsi düzülüb. Gürcüstanın prezidenti xanım Salome Zurabişvili fevralın 27-sində Azərbaycan Respublikasına rəsmi səfərə gəlib. Salome Zurabişvilini baş nazirin birinci müavini Yaqub Eyyubov, Xarici İşlər nazirinin müavini Nadir Hüseynov və digər rəsmi şəxslər qarşılayıblar. Daha sonra Salome Zurabişvilinin rəsmi qarşılanma mərasimi olub. Hər iki ölkənin dövlət bayraqlarının dalğalandığı meydanda Gürcüstan prezidentinin şərəfinə fəxri qaravul dəstəsi düzülüb. Azərbaycan prezidenti İlham Əliyev Salome Zurabişvilini qarşılayıb. Fəxri qaravul dəstəsinin rəisi prezidentə raport verib. İlham Əliyev və Salome Zurabişvili fəxri qaravul dəstəsinin qarşısından keçiblər. Gürcüstan prezidenti Azərbaycan əsgərlərini salamlayıb, iki ölkənin dövlət himnləri səslənib. Rəsmi qarşılanma mərasimindən sonra Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin və Gürcüstan prezidenti xanım Salome Zurabişvilinin təkbətək görüşü olub. Ermənilər iç üzlərini göstərməkdə davam edirlər. Erməni gənclərinin faşist təşkilatı Fransanın paytaxtı Parisdəki kilsələrin birində keçirilən Xocalı tədbirini pozmaq istəyib. Parisdəki Sen-Östaş kilsəsində Xocalı soyqırımı qurbanlarının xatirəsinə həsr edilmiş anım tədbirində insident baş verib. Xəbər verilir ki, Fran Norseron erməni gəncləri faşist təşkilatın fəalları tədbirə mane olmağa cəhd göstəriblər. Azərbaycanın Fransadakı səfirliyi və UNESCO yanında daimi nümayəndəliyinin birgə təşkil etdiyi tədbirin başlanmasından əvvəl erməni aktivistlər kilsəyə soxulub, qonaqlara qarşı fiziki təcavüz edərək onları təhqir ediblər. Erməni mənşəli faşistlər mənfur türk öz ölkənizə qayıdın deyə irqçi məzmunda şüarlar səsləndiriblər. Bununla da bir daha özlərinin faşist simalarını həm fransızlara, həm də Parisdə akreditə olunmuş diplomatik korpusun nümayəndələrinə göstəriblər. Ancaq onların bu cəhdinin qarşısı alınıb. Tədbirə dəvət olunan 300-dən çox fransız və müxtəlif xalqların nümayəndələri azərbaycanlıları tək qoymayıb, mərasimin sonuna dək onlarla qalıblar. Onlar ermənilərdən kilsəni tərk etməyi tələb ediblər. Hadisə yerinə çağırılan polis əməkdaşları təxribatçıları kilsə çıxarıblar. Anım tədbiri planlaşdırıldığından daha yüksək səviyyədə keçirilib. Azərbaycan Xarici İşlər Nazirliyi Ermənistanın Müdafiə Nazirinin Azərbaycanın hücumunu gözləməyəcək və lazım gələrsə ilk olaraq özümüz hücuma keçəcək bəyanatına cavab verib. Ermənistanın Müdafiə Nazirinin 27 il əvvəl ölkəsinin Xocalı şəhərinin dinc əhalisinin soyqırımını həyata keçirdiyi gündə hücum silahları alınması haqqında bəyanatı təcavüzkar siyasətin açıq-aşkar göstəricisidir. Bu barədə Azərbaycan Xarici İşlər Nazirliyinin Ermənistanın hərbi idarəsinin rəhbəri David Tonoyanın çıxışına cavabında bildirilir. Ermənistan Müdafiə Nazirinin bu bəyanatı beynəlxalq ictimaiyyətə kimin həqiqətən sülh istədiyini, kimin təcavüzkar siyasətini siyasət həyata keçirərək hücum xarakterli silah əldə etdiyini açıq-aşkar göstərir, deyə Xarici İşlər Nazirliyinin bəyanatında bildirilir. Xatırladaq ki, Tonoyan Ermənistanın Azərbaycanın hücumunu gözləməyəcəyini və lazım bilərsə ilk olaraq özünün hücuma keçə biləcəyini bildirib. Helsinki Komissiyası rəhbəri Kongresmen Alsi Hastings Xocalı soyqırımının 27-ci il dönümü haqqında bəyanat verib. Xocalı soyqırımının 27-ci il dönümündə ABŞ-ın Helsinki Komissiyasının sədri Kongresmen Alsi Hastings bəyanət verərək Azərbaycan xalqına başsağlığı verib. Stat: Hesab edirəm ki, həyatından məhrum olanları tanımaq və xatırlamaq vacibdir. Bugün 1992-ci il fevralın 26-sında baş vermiş Xocalı soyqırımının 27-ci il dönümünü tanımaq üçün ayağa qalxıram və bu mənfur zorakılıq aktı zamanı vəhşicəsinə öldürülmüş 613 kişi, qadın və uşağı yad edirəm. Azərbaycan Respublikasının Xocalı şəhərində misli görünməmiş beynəlxalq hüquq normaları və prinsiplərini, insan hüquq və azadlıqlarını təhqir edən qəddarlıq baş verib. 1992-ci
1994-cü ildə atəşkəs sazişi bağlansa da, Azərbaycan ərazilərinin 20%-dən çoxu, o cümlədən Dağlıq Qarabağ işğal altındadır və 1 milyondan çox azərbaycanlı qaçqın və məcburi köçkün olaraq qalmaqdadır. Amerika Birləşmiş Ştatları bütün dünyada insan hüquqlarını pozanlara qarşı amansız sanksiyalar tətbiq edəcəyini vəd edir. Bu barədə Xarici Aktivlərə Nəzarət İdarəsinin direktoru Andrea Gaki çıxışında bildirib. ABŞ hökuməti bütün dünyada insan hüquqlarının pozulması və korrupsiya faktlarına qarşı mübarizə məqsədi ilə amansız sanksiyalara əl atmaq niyyətindədir. Bu barədə çərşənbə axşamı ABŞ Maliyyə Nazirliyinin yüksək vəzifəli nümayəndəsi bildirib. Bizim insan hüquqlarına qarşı mübarizə üçün çox sayda alətlərimiz var. Onların pozucular üçün ağır maliyyə nəticələri olacağı barədə təsirli xəbərdarlıqlar veririk. Onların ABŞ maliyyə sisteminə çıxışı bağlanacaq, aktivləri isə dondurulacaq. Onlar davranışlarını dəyişdirməsələr, biz digər hökumətləri də sanksiyalara çağıracaq, deyə Xarici Aktivlərə Nəzarət İdarəsinin direktoru Andrea Gaki Vaşinqtonda Atlantik Şurada çıxış edərkən bildirib. Onun sözlərinə görə sanksiya proqramlarından öz ölkələrinin sərvətlərini mənimsəyərək vətəndaşları hesabına öz ciblərini dolduran korrupsiyaya uğramış siyasi liderlərin və onların ailələrinin cəzalandırılması üçün də istifadə olunur. Sanksiyalar təkcə ayrı-ayrı şəxslərə deyil, həm də onların əlaqələrinə şamil edilir. İnsan hüquqlarının pozulmasına və ya korrupsiyaya görə ağır cəzanı təmin edir. Bu saatlıq bu qədər. Axşam xəbərlərini izləməyi unutmayın.